Azərbaycana hərbi qüvvələr göndərilməsi ilə bağlı qanun layihəsi Türkiyə Böyük Millət Məclisinə təqdim olunub. Türkiyə Böyük Millət Məclisi Azərbaycan üçün xüsusi gün olan 17 noyabr Milli Dirçəliş Günü münasibəti ilə sənədi təsdiq edəcək. Biqaz xəbər verir ki, bu barədə məlumatı Türksam'ın sədri Sinan Oğan verib. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın imzası ilə göndərilən qanun layihəsində Azərbaycanın işğal altındakı torpaqlarını azad etmək üçün apardığı mübarizəsinin illərdir davam etdiyi qeyd olunur. Layihə əsasən Türkiyə hərbiçiləri bir il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə birgə monitorinq mərkəzində fəaliyyət göstərəcəklər.